Salam, hörmətli Adəndaz YouTube kanalı izləyicilərimiz. Bugün bir nəqədər ayını bir nəqədər qəsəbəsində yeni bir gözəl 2 mərtəbəli həyət evimizi sizə təqdim edir. 6 qabaclı həyət evimizi sizə təqdim edir. Qılıb ətrafına baxa bilərik. Bax, buyurun, bayraq fasad sitesine baxın. Buna baxa bilərsiniz. Həyətə daxil olur həyətə. Evimiz 6 kürsülü çotaqlı evdir. 2 mərtəbəlidir. Aşağısı da yer aşağısı otaq deyə bilərik. 14 daşımız üstündədir. Buyurun, bu qaraja baxaq, qaraj sitesine baxaq. Evimiz Binəqədi rayonu Binəqədi qəsəbəsində yerləşir. Binəqədi rayonu Binəqədi qəsəbəsində yerləşir evimiz. Bir çox 300 torpaq sahəsinin içində yerləşir evimiz. 14 daşın üstündədir. 14 daşın üstündə yerləşir. Üç otaqlı tam təminli həyət evidir. Kuruq cüddaşdır, betonlu kəmbəli, astrofka dayanacağı yaxın bir məsafədə yerləşir. Həyət aqlay, pilləkəndən aqlay yığılır. Dəmir məhəccəri yığılıbdır. Kombi sistemi də çəkilibdir. Kombi sistemi də çəkilib təhsil olunur qalıcaq. Qazı, suyu, işin, kanalizasiya, kuruq cüddaşdır. Gözəl bir qiymətə satılıb, əlmək müştərilər, bu gözəl evimiz. Hörmətli müştərilər, Binəqədi Mehtabat yolunun üstündə yerləşir bu gözəl evimiz. Gözəl bir qiymətə satılır. Yerdən kürsülü, cüddaş, betonlu, kəməli, çorlu, polu hamısı var idi. Qazı, su, işi, kanalizasiya, bütün kommunikasiya sistemləri var idi. Evimiz gözəl bir qiymətə təqdim. Evimizin sənədi torpağın sərəncamıdır, texpasportudur, propskaya qeydiyyata da düşə bilərsin. Evimiz bugünkü gün 59 min manata gözəl bir qiymətə müştərilərimizə təklif edir. Buyurun, daxil olduq həyətinə, evə. Gözəl bir koridor sistemimiz var. Buyurun, baxa bilərsiniz. Gözəl bir koridorumuz var. Buyurun, mənə göstərə bilər sizə. Daxil olur, gözəl bir zalımız var burada. Evimiz yerdən kürsülüdür, cüddaşdır, gözəl bir evimiz yerdir. Zalımız 8-i 4-50-yə zalımızdır. Gözəl bir zalımız var. Böyük baxa bilərsiniz də atlatır. 8-i 4-50-yə zalımız var. Kombi sistemi çəkilir, tərcüz olunur. Sənədləri tam qaydasındadır. Kombi sistemi çəkilir, sənədlərimiz tam qaydasındadır. Torpağımızın sənədcanı var, evimizin çəkilir, yücün ahiyyəsi var. Bir də evə qeydiyyətə salınır. Evimiz gözəl münasib bir qiymətə salınır. 59 bin manata. Dünyanın alışlarda yerlə yendirim olunacaq. Evimizin girəcəkdə solda 3-3-50-yə gözəl bir mətbəximiz var. Buyurun, mətbəxtə baxa bilərsiniz. 3-3-50-yə gözəl bir mətbəximiz yerləşir. Pəncərə sayılə həyətə baxın, salonumuzun həyətə, pəncərə sayılə həyətə baxın. Buyurun, baxa bilərsiniz, ətrafı. Gözəl bir qiymətə satılır bugünkü gün. Evimiz keyfiyyətlə tikilir, betonlu, kəmərli, çorlu, polu. Çox gözəl bir keyfiyyətlə tikilir evimiz. Kuduq cüddaşdır. Daxil olan solda gözəl istifadəmiz var. Buyurun, baxa bilərsiniz, hörmətli müştərilər. 5-in 3-50-yə gözəl istifadəmiz var burada. Pəncərədən aylanıb işıqlayıb, çox gözəl işıqlayıbdır. Gözəl də bir qiymətə sizə təklif olunur bugünkü. 59 bin manata. Thank you.
Daxil olan solda gözəl İsmailimiz var qardaş. Buyur baxaq, dördün dördə eksportamız. Dördün dördə eşək bağlama bir otaqdır. Buyur baxaq, baxa bilərsiniz. İşıqlı evdir, böyük bir işıqlı evdir. Evimiz gözəl, bugün ki, münasib bir qiymətə satılır. Əlim yanında satılan bir evdir, tərcih olaraq satılır. Gözəl bir qiymətə tətbiqli olmaq. 59 bin manata. Gözəl bir qiymətə müştərilərimizə təklif edirik bir evi. Buyurun, hürmətli müştərilər, baxa bilərik. Bu da gözəl bir sanatoriya uşağı yerləşir. Baxa bilərsiniz, sanatoriya bütün hamamın aksesuarları da hamısı yığılır. Tam hazır təhvil müştərilərimizə təqdim olacaq. Təqdim edəcək. Hürmətli müştərilər, bu gün nəvrə gözəl bir sizə təqdim edəcək. Binə qədər darə, binə qədər qəsəbəsində yerləşir. Gözəl bir evimiz idi. O küyədən köçülə cütdaş. Yuxarıda göstərilən əlavə telefonla bərabər zəng vurub. Gəlin gözəl evə baxa bilərsiniz. Müştərilərimizə də zəng vurub. Adidas kanalı YouTube kanalı izləyirsiniz. Gəlin müştərilərdə evlilik olacaq. Gəlin Allah bu gözəl evi sizə nəsib etsin. Sağ olun, təşəkkürlər.